Sizə təqdim etdiyimiz Gülüş Butik artıq yeni ünvanında Memar Əcəmi metrosunun çıxışındakı yaxınlıqda yerləşir. İndi isə sizə Gülüş Butiki təqdim edirik. Salam, hörmətli Xalq TV izləyiciləri, işgüzar müsahibə layihəmiz davam edir. Bu günləri biz Gülüş Butikdəyik. Gülüş Butik Əcəmi metrosunun 4-cü mikrorayon çıxışında yerləşir. Cavad Xan küçəsi 44 ünvanında yerləşir. Gülüş Butikdə olan məhsullar hamısı təmiz Türkiyə mallarıdır. Mən şəxsən özüm burada olan bütün məhsulları demək olar ki, geyindim. Həqiqətən də çox xoşuma gəldi. Hər ölçüdə olan məhsullar vardır, geyimlər vardır. Və hər biri də göz oxşayır. Həqiqətən də çox bəyənəcəksiniz. Bir də nəzərinizə çatdırmaq istəyirəm ki, Gülüş Butik ünvanı yeni açılmış mağazadır və biz ona uğurlar arzulayırıq. İnşallah bütün məhsulları sevə-sevə geyinlər və müştəriləri daima çox olar.